Hər kəsə salam, bugünkü videomuzda bir ədəd Sony Vaio laptopunun anakartı var, platformanı qeyd edək. Anakart Foxconn platformadır, MBX223 M960 Revizia 1.1. Anakartımızın problemi nə idi? Servisimizə daxil olanda start var idi, lakin görüntü yox idi. Və güc qaynağımızdan anakartımız 0.512.25.30 belə deyə maksimum 530 mAh götürə. Nəyə görə? Çünki burada mikroprosesorumuz və chipsetimiz isindiyi zaman təbii ki az da olsa bir amperdə dəyişiklik olur. Multimetrimizin vasitəsilə mən əsas aktiv bobinləri ölçdüm. Chipset, belə deyə ki RAM və digər əsas startdan sonra yaranan bobin voltajlarımızı ölçdüm. Hamısı stabil qaydasındaydı. İlk öncə alıma gələn burada GeForce Core Intel HD ekran kartı üçün voltajın olmamanı düşündüm. Lakin burada da sabit olaraq bir voltajımız var idi. Lakin dediyim kimi görüntümüz yox idi. Təbii ki burada RAM və prosesor dəyişildi. Daha sonra ikinci adımda nə edildi? Multikontrollerimizin bir ədəd EEPROM var və bir ədəd də chipsetimizin əsas ana EEPROM-umuz var. Bu da hər ikisi proqramlandı. Anakartda da belə bir problem də var idi. Yəni, görüntü olmurdu, dediyim kimi. Lakin start verilirdi anakarta. Haradasa bir 15-20 saniyədən sonra fan sürətli şəkildə fırlanırdı və sistem avtomatik, yəni anakart voltajı tamam kəsilirdi. Yeni ilə eynidən öz-özünə start alırdı və fan fırlanırdı və o vəziyyətdə qalırdı. Yəni ilk startda fan 15-20 saniyədən sonra tam yüksək sürətdə fırlanır, daha sonra anakartda sistem belə deyək, sistemin voltajları tam olaraq kəsilir və təbii ki start verdikdən sonra yenidən start alır və eyni bu problem ard-arda davam edir. Digər videomuzda kimi mən anakartın qeyd edim ki bu anakart ümumiyyətlə hardasa 3-4 gün ərzində tam diaqnostik edildi. Yəni bunu belə deyim videoya çəkmək zamanım olmadı. Sadəcə son nəticəni inşallah dediyim kimi sxemlə izahatlarla sizə izah edəcəm digər videomuzda kimi. Yəni bəzən elə olur ki bu nəyə görə 3-4 gün çəkir? Əslində burada yəni 3-4 gün dalbadal təbii ki anakart diaqnostik olunmur, sadəcə servisimizə digər laptoplar daxil olur və onları da nizamlamağa görə təbii ki bunun diaqnostikası da zaman alır. Anakartda əsas mənim diqqətimi çəkən nə oldu? RAM-larımız oxunmurdu. Çünki RAM-lı və RAM-sız eyni amper qalırdı. Və burada diqqət etmək lazımdır. Əgər RAM oxunmursa, təbii ki, burada bir problem var. Və nə, o səbəbdən də bizim belə deyək, amperimiz yüksəlmirdi. Və təbii ki, bu 0.530 mAh-də də təbii ki, görüntü olmaz. Normalda 1 amperdən yüksəyə qalxmalıdır. Və burada mən başladım RAM slotlarımızın voltajını ölçməyə. Və bizim RAM slotlarımızın, burada bilsin ki, əsas aktiv voltajlar var. Əsas, məsələn, çoxu 1.5 olaraq bilir ki, burada 1.5 voltaj daxil oldu RAM-a. Təbii ki, elə deyil. RAM-ın da özünə aid voltaj bir aralığı vardır ki, yəni ona, belə deyək, bunun pinlərində həmən o voltajlar aktiv vəziyyətdə olmalıdır. Bizim RAM slotumuzun, yəni RAM-ımızın chipset tərəfindən müəyyən edilib, təbii ki, bu mikroprosesorla da əlaqədərdir. Yəni RAM tək chipsetlə yetinmir. Yəni data informasiyonu da təbii ki, bu data siqnalları bizim mikroprosesorumuzda göndərir. Yəni bir-birinin arasında bir əlaqə var, informasiya əlaqəsi. Bu bizim RAM slotumuz və burada aktiv siqnallar hansılardır? Baxın, bizim əsas təbii ki, digər data siqnalları da var, amma əsas RAM-ımızın tam aktiv olmasını göstərən siqnallar. Birinci siqnal 1.5 VSUS. Bu əsas aktiv bobinimizdə yaranan bir voltajdır. Baxın, buradakı bobinimiz 1.5 VSUS, yəni bu siqnal adıdır. Burada 1.5 voltajımız yaranır, əsas qida voltajı. Plus 3 V RAM, VDD, SPD. Bu SPD nədir? Bu voltajı nəyə görə yazmışam? RAM-ların üstündə chip EEPROM var. Burada yəqin görmüsünüz. Baxın, buradakı olan kiçik
YEPROM bunun üstündə həcim çipləri analiz edir, informasiyanı mərkəzi prosesor və chipsetə göndərir. Yəni bu qidalandırıcı, bu SPD YEPROM-u qidalandırmaq üçün voltajdır. Üçüncü, DDR3 VREF signalı. Bu voltajda referans signalımızdır. Digəri isə plus 0.5 VRAN. Bu isə bizim buradakı həcim çiplərimizə, yəni bunların datasının aktiv olmaq üçün verilən, göndərilən signaldır, daha doğrusu voltajdır. Daha sonra SMB clock və SMB data, bu təbii ki data transferini yerinə yetirir bu signalımız. 6-cı DDR3 DRAM reset. Burada DS, yəni bu aktiv signaldır və burada 1.5 voltaj olur. Bu signallar multimetr vasitəsilə ölçüldü və nəyə görə mən RAM-dan başladım? Qeyd edim ki, RAM-ımız oxunmurdu. Ümumiyyətlə, amperimizdə RAM oxunduğu zaman, yəni olub və olmadığı zaman RAM-ımızda bir dəyişiklik olur. Yəni anakartda RAM taxılı olanda amperdə dəyişiklik olur. Çıxaranda təbii ki, bu amper çəkim axın belə deyək aşağı olmalıdır. Lakin bunda heç bir reaksiya yox idi və bizim bu voltajlarımız belə deyək multimetrəsində ölçüldü. 5-ə kimi siqnalımız. Baxın 1 2 3 4 5 voltajlarımız ölçüldü. Bunlar hamısı aktiv qaydadaydı. Lakin bizim 6-cı DDR3 DRAM reset. Ümumiyyətlə bu reset siqnalıdır. Bu reset siqnalı mən bunu sxemdə də inşallah ətraflı şəkildə sizə az sonra göstərəcəm. Bu reset siqnalı bizim chipsetimizə göndərilir. Və burada 1.5 voltaj olmalıdır bu reset siqnalında. Təbii ki, bu siqnalı bir ədəd tranzistor, bunu sxemə baxıb deyəcəm, bilmir, ya tranzistor ya da MOSFET-dir ki, bu siqnalımız aktiv olur. Lakin mənim ölçdüyümdə burada 0.256 millivolt var idi. Təbii ki, bu da reset siqnalı olmadığına görə bu bizim RAM-ımız işləmirdi. Və RAM-ımız oxunmadığına görə təbii ki, chipsetimiz də buna, yəni bu birbaşa chipsetə cavab defti və mən dediyim kimi artıq bizim anakartımız normal qaydada çalışır, görüntümüz də var və mən belə deyək, chipsetimizi dəyişdirdim və bizim problemimiz aradan qalxdı və bizim DD3 reset siqnalımız 1.5 voltajımız aktiv oldu. Dediyim kimi, diagnostika çox zaman aldığına görə mən videonu tam çəkib belə deyəndə, yəni düşündüm ki, bu formada da sizin işinizə yarayacaq. İndi isə biz seçək, buradakı voltajlar haqqında informasiya verim. Yəni, bunların ölçüm haqqında hansı siqnallar nə var burada? Yəni, multimetrə hansı qaydada ölçüldü? Hansı pinlərdədir bu siqnallar? Təbii ki, bu RAM slotumuzdadır bu siqnallar. Və voltajımız haqqında da informasiya verim. Hansı komponent bu MOSFET, daha doğrusu bu voltajı yaradırdı, bu voltaj hardan gəlir və diagnostika olundu və nəticədə chipsetimiz nasaz oldu, chipsetimiz dəyişildi, görüntümüz bərpa oldu. İndi isə bunu sxemli şəkildə izah edim sizə, hansı proses ilə elədim, daha sonra laptopun belə son halını sizə göstərəcəm. Mən öncədən hər zaman olduğu kimi hazır fotolar hazırlamışam və bizim anakartımızın PDF sənəti və bir ədəd də burada PDF sənət var, onu da az sonra deyəcəm, nəyin PDF sənətdir. Bu bizim əsas anakartımızın PDF sənəti. Bunu açaq və birinci başlayaq nədən? Anakartda start verildi və hansı voltajlar yarandı? Deməli, anakartda start verildi, bizim əsas mikroprosesorumuza yönləndirən iki faz qeyd edim ki, iki fazla işləyir bu mikroprosesor, CPU core voltajı. Bunların hər ikisində 1.0, yəni 1 voltaj yarandı. Daha sonra bizim yaranan voltajlarımızdan biri GeForce Core voltajı, Intel HD ekran kartı üçün göndərilən voltajdır. Bu qeyd edim ki, 0.9 və 1 voltaj arası dəyişir. Ümumiyyətlə bu anakartın platformasına görə və bəzən də kontrolleri görə və həm də bu yükə görə dəyişən bir voltajdır. Amma aralıq olaraq standart 0.9 və 1 voltaj arası olur. Daha sonra RAM voltajımız 1.5 VSUS RAM voltajı. Bu bizim RAM voltajımıza aid baxan bir bobindir. Burada da heç bir problem yox idi. Yəni voltajımız aktiv idi.
Və növbəti siqnalımız Haşim chipsetimizin voltajı 1.505 VTT siqnalı. Bu ümumiyyətlə bizim chipsetimizə göndərilən əsas ana voltajlardan biridir. Belə deyim də, yəni start vardı, bu voltajlar aktiv idi və amperimizdə 0.500-600 milliamper arası çəkirdi. Yəni əsas ana voltajlarımız aktiv idi, lakin təbii ki görüntümüz yox idi. İndi isə biz başlayaq hardan keçək sxemimizə. Bu bizim anakartımızın blok diagramıdır. Və burada gördüyünüz kimi bizim RAM slotlarımız da göstərilib. 204 pinli, yəni DDR3 standart 204 pindən ibarət olur. Bu A bloku, bu isə B blokudur. İndi isə biz 20-ci səhifənə yönlənək və mən qeyd edim ki, elə belə deyək, bir slot üzərində izah edəcəm. Yəni burada aşağıda da ikinci slot var, yəni siqnal olaraq eynidir. Başlayaq birinci. Mən burada qeyd edim ki, bunları işarələmişəm. Və biz başlayaq birinci 1.5 V sus siqnalımızda. 1.5 V sus siqnalı ümumiyyətlə kontrollerdən yaranan voltajdır. Hansı ki, baxın, bu bizim bobinimizdə PL6 bobindən yaranan voltajdır. Və bu bobindən voltaj paylanılır 75, 76, 81, 82 və 124-cü pin. Bunlar təbii ki, burada pin aralıqları da var, yəni bu sırayla getmir. Yəni bu pinlərimizə 1.5 voltajımız paylanırdı. Və burada da mən şəkil olaraq da qeyd etmişəm. Gördüyünüz kimi bizim, qeyd edeyim ki, pinlərimizdə bu formada, bəzi modellərdə ümumiyyətlə pin adları, rəqəmləri qeyd olunmur. Bəzilərində birinci və ikinci, daha sonra burada aralıq boşluq var bunun sonluğunda, başlığında və ən axırıncı pinlərimizdə rəqəmlər qeyd edilir və burada bir şey də qeyd edim, bu üst sıra 2 qat sırayla gedir, 2 belə deyək, ikili sayla gedir, bu isə tək sayla paylanılır pinlərimiz. Deməli, bu bizim 71, 72, 73, 74 və 75-ci pinimiz. Və mən burada sadəcə bir pini qeyd etmişəm. Yəni, bir pinimizdə voltaj, digər pinlərimizdə də voltaj avtomatik olaraq yaranır. Yəni, birinci bu 75-ə bağlı, buradakı gördüyünüz kimi qırmızı nöqtələr, yəni bu pinlərdən hamısı bir-birinə bağlı şəkildədir və bizim plus 1.5 V sus siqnalımız aktiv olurdu. Yəni buradakı 1.5 V siqnalımız normal qaydasındaydı. Daha sonra baxaq buradan 3 V RAN siqnal. Bu 3 V RAN siqnal nədir? Bu startdan sonra yaranan konversasiya siqnalıdır və qeyd edeyim ki, bu belə deyim ki, always power voltajından yaranır. MOSFET N kanalı MOSFET vasitəsilə açılır. Və burada 3 V RAN, yəni siqnal adı dəyişir. Yəni normalda 3.3 voltajdır. Sadəcə startdan sonra konversiyası olunur bu siqnal, yəni konvert olur adı və 3.3 V RAN voltajı olur. Bu 199-cu pinimiz VDD SPD siqnalımızdır. Bu SPD nədir? Ümumiyyətlə SPD, belə deyim, memory SPD EEPROM. Bu, diqqət etdiyisəniz, RAM-ların üzərində kiçik bir EEPROM-lar var. Bu EEPROM-lar nə prosesi yaradır? Hansı prosesi daha doğrusu yerinə yetirir, anakart start aldığı anda, baxın, bu EEPROM buradakı həcm çiplərini hesablayır və mərkəzi EEPROM-umuza göndərir, mərkəzi EEPROM da bunu belə deyə, nəticələndirir, göndərir chipsetimizə, daha sonra göndərir mikroprosesor. Ümumiyyətlə, bunlar belə deyək də, bir növ əsas EEPROM-umuz çip BIOS-la əlaqədar çalışan bir şeydir. Yəni, bu, ümumiyyətlə, bunun üzərindəki olan həcm çiplərini hesablayır, göndərilir. Yəni, normal qaydasında işləyərsə, təbii ki, informasiyanı göndərir. Yox, görüntü olmasa, təbii ki, bunların hansısa bir blokunda problem var, ya da bu bizim kiçik EEPROM-umuzda problem var və qeyd edim ki, bu EEPROM-umuzda proqramlaq olunur, həm standart və həm də xüsusi proqramator vasitəsilə RAM slotuna taxılır və burada daxilindəki EEPROM oxunur, zədəlsə yenisi yazılır və RAM normal qaydada işləyir. Yəni, bu voltaj bizim 199-cu pinimizə göndərilir. Bu bizim SPD voltajımızdır. 3.3 voltaj olur qeyd edim ki və burada da 199-cu pinimi burada işarələmişəm. Bu siqnalımız da OK. Və daha sonra DDR3 V ref siqnalı. Bu referans siqnaldır və qeyd edeyim ki, önəmli siqnallardan biridir. DDR3 V ref siqnalı ümumiyyətlə konversasiya siqnaldır. Burada gördüyünüz kimi DDR-DIM V ref siqnaldır. Bu ümumiyyətlə bir kontroller var. Bu kontrollerdən referans siqnalı yaranır və buradan konversasiya olunur. DDR3 V ref siqnalı olaraq göndərilir.
Və DDR3RF siqnalı, bu da bizim gördüyünüz kimi pinimiz hansıydı? 1-ci və 126-cı pinlərə aiddir. Yəni bunlar bitişikdir. Mən burada şəkildə 1-ci pini qeyd etmişəm. DDR3RF siqnalı 1.5 voltajla qidalanır və bu voltajımız da aktiv idi. Burada da bir problem yox idi. İndi isə baxaq 0.5V run siqnalına. Bu siqnal da təbii ki kontroller vasitəsilə yaranan bir voltajdır. Yəni çıxış voltajı olaraq göndərilir. Bu VTT siqnalda bu ümumiyyətlə RAM-ın üzərində həcmçilərinin qarşısında, yəni pinlərin önündə diqqət etdiyisəniz qrup rezistorlar var. Baxın, bu rezistorlarla həcm çiplərinə göndərilən əsas qida voltajlarından biridir. 0.5V RAN 203 və 204-cü pinlərimizə bağlıdır bu siqnal və burada da qeyd etmişəm. Bu hər iki siqnal, digəri burada 203 və 204. Son pinlərdir. Burada 0.5V RAN voltajımız, yəni 0.5 voltajımız var. Bu siqnalda ölçdük. Deməli, daha sonra buradan gəlir hansı siqnalımız. Deməli, 0.5V RAN-ı ölçdük və SMB clock və SMB data siqnalı. Bunlar da təbii ki, önəmli siqnallardır və bu siqnallarımız burada qeyd alınıb. Deməli 202 və 202-ci pinlərimizə aiddir. 200 və 202. Gördünüz ki, burada da qeyd etmişəm 200 və 202. Dədiyim kimi buralar küt rəqəmli gedir, bu isə təh rəqəmli gedir. SMB clock da və data da normalda 3.3 və 3.3 hər ikisində voltaj olmalıdır. Yəni bunların sabit çalışması tam 3.3 və bir dəqiqə bu siqnal göstərim. Yəni bunların normal qaydada işləməsi üçün 3.3 voltaj lazımdır. Və diqqət etdiyisəniz bu burada siqnalları ox işarəsi göstərilir. Bunlar yəni daim data transferi altındadır. Yəni daim informasiya göndərilir və bu siqnallarımız hara gedir? Gördüyünüz kimi bu dəstəkli voltajdır və burada 3.3 voltajımız var. Hansı ki, burada SPD voltajımıza görüləndən konversiyasiya siqnaldır. Always Power'dan, Standby Power voltajımızdan yaranan siqnaldır və gördüyünüz kimi də bu bizim chipsetimizə yönləndirilir. Baxın, PCH, yəni chipsetimizin daxilinə yönləndirilir. Baxın, gördüyünüz kimi burada chipsetimizin daxilinə yönləndirilən bir, belə deyim, siqnallarımızdır. İndi 20-ci səhifəyə qayıdaq. Daha sonra buradan hansı voltajımız gəlir? Bəli, axırıncı nasaz voltajımız DDR3 DRAM reset siqnalı. DDR3 RAM reset siqnalımız burada 30-cu pində standart olaraq, bir şey də mən qeyd edim burada. Ümumiyyətlə, burada siqnal adları fərqli ola bilər. Yəni, anakarta görə dəyişən bir şeydir bu. Yəni, reset siqnal burada DRAM və yaxud da DDR3 RST siqnal olaraq da göstərə bilirlər. Yəni, bu siqnal, pinlər standartdır. Amma siqnal adları fərqli ola bilər. Lakin burada pinlər standartdır və voltajlar da standartdır. Yəni, burada 1.5 varsa 75-ci pində DDR3-də. Digər hər hansı bir anakartda da, yəni DDR3 anakartsa və onun da belə deyək də 204 pinli olursa standart və bu bizim 75-ci pinimizdə 1.5 voltajımız olacaq. Lakin baxın, buradakı siqnal adları fərqli ola bilər. Bu anakarta görə dəyişən bir şeydir. Bu bizim, deməli, baxaq. Bu deyildi və bəli, DDR3 RAM reset, yəni RAM reset siqnalı, DRAM reset siqnalımız bu pin 30-cu ayaqdadır, yəni 30-cu pinə aiddir və burada startdan sonra 0.256 millivolt var idi. Təbii ki, bu normal deyil, normal voltaj isə 1.5 voltaj və bu 1.5 voltaj aradan gəlir, indi isə onu izah etməyə başlayaq. Deməli, bizim NASA siqnalımız buydu və reset siqnalı olmadığına görə təbii ki, bu bizim belə deyək, RAM-ımız da normal qaydada chipset tərəfindən oxunmayacaq və bu siqnal hardan gəlir? Baxaq bu siqnala. Buradakı 1.5V sus, bu bobinimiz, hansı ki, baxın, buradakı bobində olan voltaj, yəni 1.5 voltajımız, baxın, burada dəstəkli olaraq 1 kilo ohmluq rezistorla
Burada bir dəstəkçi siqnaldır. Bu dəstəkçi voltajdır, qeyd edeyim ki, və bu siqnalımız da bizim chipsetimizdən göndərilir. Gördüyünüz kimi burada chipsetimizin bloku var. Yəni bu bizim, baxın, burada da qeyd edilib. Bu bizim chipsetimizdir, HM chipsetimiz və bu siqnal chipsetdən göndərilir. Bu chipsetdən göndərilir və burada bir ədəd N kanal MOSFET'imiz var. Bir dəqiqə mən bunu açım. Deməli bizim N kanal gördüyünüz gibi 60 voltluq 340 milliamperli çalışan N kanal MOSFET'imiz var. Deməli proses necə baş verir? Burada bu N kanal MOSFET'ə təbii ki bunun gate signal da olmalıdır. RS gate signalı. RST gate signalı, özür istəyirəm. Bu RST gate signalı nədir? Baxın, bu RST gate signalı 3.3 power always voltajına bağlıdır. Yəni, güc qaynağı bağlandığı anda, baxın, burada 3.3 voltajımız yaranır. Yəni, anakart hələ ki start almayıb. Burada 3.3 voltajımız yaranır. Və bu MOSFET avtomatik olaraq açıq şəkildə qalır. N kanal MOSFET olduğuna görə. Start verildiyi anda buradan DDR3 RAM reset signalı göndərilir. Konversiyasiya olunur. Q axırındadır. Gördüyünüz gibi burada çevrilir DDR3 RAM reset signalına və buradan göndəriliriz RAM-ımıza. Və təbii ki, burada bizim dəstəkçi voltajımız var. Yəni burada 1.5 voltaj baxın buradan yaranır. Buradan gate signal göndərilir. Yəni startdan öncə bu voltaj aktiv olur. Yəni buradakı N kanal MOSFET'imiz aktiv olur. Daha sonra chipsetimizdən bu siqnalımız göndərilir. Və bizim problemli olan kontrollerimiz, yəni belə deyək, chipset nasaz olan hissəmiz bizim HM55 chipsetimiz idi. Və təbii ki, bu HM chipsetimizi də dəyişdirdikdən sonra nəticə olaraq, indi az sonra da sizə göstərəcəm nəticəni və bizim siqnalımız normal qaydada çalışdı. Yəni bizim nasaz siqnalımız hansı ki burada 0.2 millivoltumuz var idi və bu siqnal normalı 1.5 olduğuna görə artıq bu voltajımız da aktiv oldu. Yəni bizim nasaz qurğumuz chipset idi və chipsetimiz reset siqnalını göndərmirdi. Ümumiyyətlə reset siqnalı işləmirdi. Və bu səbəbdən də anakartımızda bobinlərimiz aktiv olduğu halda belə RAM oxumurdu. Yəni, qeyd etdiyim kimi RAM çıxılı və taxıl olduğu halda da yenə də burada heç bir, belə deyim də, RAM-da, daha da üzr istəyirəm, amperdə heç bir dəyişiklik olmurdu. Belə, bu qədər. İndi isə anakartımızdakı nəticəyə baxaq. Videomuz artıq yekunlaşdı. Sxemdən sizə bizim RAM-da olan əsas voltaj və data siqnallarını ölçdük. Nasaz olan siqnalımız reset siqnalıdır, resetlənmirdi. Yəni bu siqnalı chipsetimiz 1.5 voltajımızı göndərmirdi və nəticədə təbii ki RAM-ımız oxumurdu. Artıq laptopumuz normal qaydada çalışır. Amperimiz də normal şəkildədir. Bataryamız da doldurulur. Yəni anakartımızda artıq heç problem yoxdur. Mən dəfələrlə test edib yoxlamışam. Hər şey qaydasındadır. Belə. Və gördüyünüz kimi sxemlə çalışaraq müəyyən etdi ki, bizim chipsetimiz nasazdır. Chipsetimizi də dəyişdirdik və nəticə. Belə. Videomuz inşallah ki işinizə yarayar. Yəni RAM siqnallarını necə yoxlamaq lazımdır izah etməyə çalışdım. Bu qədər. İnşallah növbəti videomuzda görüşərik. Sağ olun.